Allah'ın salamı olsun Değerini Bil kanalının değerli izleyicilerine, kanalımızı yeni izleyen izleyicilerimiz, her birinizi Değerini Bil kanalında görməyimizə çox şadıq. Mövzularımızı ve kanalımızı beğenirsinizsə, yeni mövzular için kanala abone olmağı ve videoları beğenmeyi unutmayın. El arasında duza pisliklərdən və bəd qüvvələrdən qoruyucu vasitə kimi baxırlar. Onu ocağın üstünə atır, çiyin üzərindən keçirir, başı hərləyir və bəzən səfərə çıxanlar özləri ilə duz götürürlər. Evdə bəd nəzər olanda nənələrimiz tavada duz qızdırır və onu otaqlarda gəzdirirdilər. Hətta bəzən duza itirilmiş gücü və astral enerjini bərpa edən qüvvə kimi inanırlar. Lakin adi xörək duzu həm də sağaltmaq və şəfa vermək gücünə malikdir. Adi xörək duzu xalq təbabətində müxtəlif xəstəliklər zamanı çox təsirli müalicəvi vasitə kimi, həmçinin kəskin və xroniki iltihablar, irinli yaralar zamanı tətbiq olunur. Ev şəraitində isə ağrılarda, iltihablarda köməyə çatan duzlu su məhlulunun tətbiqi olur. Gəlin buna daha ətraflı şəkildə aydınlıq gətirək. Burun axanda və baş ağrıları zamanı gecələr alına və boyun arxasına dairəvi sarğı qoyulması saat yarımdan sonra axmanı dayandırır, səhər tezdən isə baş ağrısı çəkilir. Soyuq dəymənin ilk əlamətlərində də sarğı tətbiq edilir. İnfeksiya udlağa və bronxlara keçibsə, onda eyni vaxtda 3-4 qat yumşaq, nazik parçadan kip halda sarğı başa və boyuna, eləcə də 2 qat burun dəsmalından ibarət sarğı gecə səhərədək kürəyə qoyulur və 4-5 prosedurdan sonra müalicə öz təsirini göstərir. Öd duruluğunda da qaraciyər nahiyəsinə duzlu suda isladılmış parça qoyulur. 10 saatdan sonra sarğı açılmalıdır. Bunun nəticəsində öd yolları genişlənir, qatılaşmış öd durularaq sərbəst şəkildə bağırsağa ötürülür. Duzlu su məhlulundan sarğı kimi istifadə olunsa da, ondan təpitmə kimi tətbiq etmək qadağandır. Duzun suda qatılığı 10%-dən artıq 8%-dən aşağı olmamalıdır. Duzlu sulu məhlulla sarğı zamanı qatılığa ciddi nəzarət edilməlidir. Qatılıq normanı ötəndə sarğı qoyulduğu yerdə toxuma kapilyarlarının dağılmasına səbəb olur. Sarğı materialının seçilməsi də əsas şərtlərdən biridir. Sarğı mütləq məsaməli, bütün maddələr yağ qalıqları, maz, spirt və yoddan təmizlənmiş olmalıdır. Həmin maddələrin sarğı qoyulan yerə düşməsi yol verilməzdir. Tez yuyulan kətan və ya pambıq parçadan istifadə edilməsi daha yaxşıdır. Onlar olmayanda tənzifdən də istifadə etmək olar. Tənzif tətbiq edilərkən 8 qat, digər materiallar 4 qat qatlanmalıdır. Sarğı zamanı məhlul lazımi istilikdə hazırlanmalıdır. Parçanı nə çox quru, nə də çox yaş etmək olmaz. Sarğı üzərinə heç nə qoyulmamalı, leykoplastırla bərkidilməlidir. Qanaxmadan başqa digər ağciyər proseslərində xəstəliyin mənbəyini dəqiq biləndə sarğını kürəyə salmaq lazımdır. Sarğı sinəyə tənəffüsü çətinləşdirəcək qədər kip qoyulmamalıdır. Qarına sarğı qoyulması da həmin qaydada aparılmalı, gecə onu açmaq və ya sarğını boşaltmaq olar. Səhər parçanı açandan sonra isti suda yaxalamaq lazımdır. Nəm sarğıların kürəyə yaxşı oturması üçün həmin nahiyədəki parça qatları arasına yumşaq mütəkkə qoyulur və sarğı ilə birgə bağlanılır. Bəs duzlu su məhlulunu necə hazırlamalıyıq? Duzlu məhlulu hazırlamaq üçün 1 litr distillə olunmuş qaynar su götürülür. Həmin suya 90 qram xörək duzu tökülür, yaxşı qarışdırılandan sonra 9%li duzlu su məhlulu alınır. 8 qat tənzif həmin duzlu su məhlulu ilə isladılır, 1 dəqiqə saxlayandan sonra damcılamamaq üçün yüngülcə sıxılır. Tənzif xəstə nahiyəyə qoyulur, ağrıyan nahiyəni pambıq parça və ya tənziflə sarımaq, lakin polietilin maddələrdən istifadə etməmək, səhərə qədər saxlamaq lazımdır. Səhər sarğılar açılır və növbəti gecə təkrarlanır. Əziz izləyicilər, video ilə bağlı suallarınız və ya bizdən gözlədiyiniz, sizlərdə sual yaradan mövzular varsa, inşallah ki rəy bölməsində yazın, növbəti videolarımızı sizin suallarınız daxilində edək. Değerini Bil kanalına abunə olmağı və videoları bəyənməyi unutmayın. Sağlam, gözəl və dəyərli qalın, hələlik.